Bana gül bana ne dersen, yapsan. Rüzgar bana sen ne dersen. Şimdi Elmir Balya kulağa sağ, Elmir Balan bir tane qəşəng temalar var. Qoy o temanı çalsın. Ondan sonra o birisi dərsliyimizdə çəkilişdə halında çalacaqsan. Ya Allah'ın adı. Dilləniz müəllim kamera arxasındadır. Super. Öpürəm səni. Allah canına sağlıq versin. Sağ ol.